Mən özüm əslən İsmail rayonundanam. Asxaylı xalq deyirlər. Haput milləti. Sumqayıtda doğulmuşam, burada böyümüşəm. Çəkiş elədiyimiz yerdə Sumqayıt Şəhidlər Xiyabandı. Şəhidlər Xiyabanda çəkməyimiz də mənim üçün böyük bir şərəfdir, bir qürurdur. Burada bütün yatan şəhidlər ayrı-ayrılıqda qəhrəmandır. Mən döyüş yolum sentyabr ayının 26-sından 27-sinə keçən gecə Cənab Ali Başkomandanımızın verilmiş əmrinə əsasən Kəlbəcər istiqamətindən Murovdağ silsiləsi, Koroğlu postu istiqamətində döyüşlərə başladıq. Yanımızda döyüş yoldaşlarımızı itirsək də, şəhidlərimiz yaralımızı versək də bizim bir tapşırığımız vardı. Vətən, torpaq. Neçə illərlə düşmən tapdağı altında olan bu torpaqlar işğaldan azad olunmalı idi. Söz konusu torpaqdırsa, vətəndirsə, orada ölməkdən və yaxud da ki, yaralanmaqdan hər hansı bir qorxudan söhbət gedə bilməz. Heç vaxt yəni, ağlıma gəlməzdi ki, mən yaralanaram. 30 sentyabrda mən ilk dəfə Koroğlu postunda yaralandım. Yaralandıqdan sonra məni Şəmkir xəstəxanasına təxliyə etdilər. Yaram o qədər də ciddi olmadığı üçün mən Şəmkir xəstəxanasına təxliyə olunduqdan sonra mən könüllü olaraq müalicədən imtina etdim və öz döyüş yoldaşlarımın yanına qayıtdım. Və bundan sonra Cəbrail uğrunda gedən döyüşlərdə mən yaxından iştirak etdim. İlk növbədə Hadrut qəsəbəsini mən heç görməmişdim yaşıma kimi. Əsas istiqamətimiz, planımız bizim Hadrut qəsəbəsinin işğaldan azad olunması idi. Düz Hadrut qəsəbəsinə gəlib çıxana qədər elə də asan da olmadı. Bizim istiqamətimiz başqa istiqamətdən girmək idi Hadruda, amma düşmənin müəyyən qüvvələri bizə oradan girməyə imkan vermədilər. Biz Hadruda tamam bir başqa istiqamətdən girdik. Düşmənin ağlına belə gəlməzdi ki, Azərbaycan əsgəri, Azərbaycan ordusu yəni Hadruda bu istiqamətdən girə bilər. Təbii ki, Hadrudu gördükdən sonra insanda başqa bir təəssürat bağışlayır. Yəni, qeyri-adi bir təəssürat. Və mən bu torpaq uğrunda döyüşməyi özümə necə bir şərəf hissi duyurdum. Döyüşəndə insanın heç fikrinə gəlməz. Mən yaralanaram və yaxud şəhid olaram. Hadur üzərində bir yüksəklik var, strateji yüksəklikdir. Biz orada mühasirəyə düşdük. Və mən snayper gülləsi nəticəsində iki ayağımdan yaralandım. Gözümün qabağında şəhidlərimiz olurdu. Mənim, yəni, istəsəm də, nə qədər istəsəm də, mən köməklik göstərim, köməklik göstərə bilmirdim. O şəhidlərimizin məsələsinin adını çəkmək istəyərəm. Quliyev Tərlan var idi. Tərlana mən heç bir köməklik göstərə bilmədim. Tərlan gözümün qarşısında şəhid oldu. Bir saat sonra bizim komandirimiz var, Qasımov Ennur, öz badi yoldaşım, öz qrup yoldaşım Kamal var, Ağabalayev Kamal. Onlar məni olduğum yerdən təxliyə elədilər. Ona kimi heç bir şey yadımda deyil. Onların gəlməyi amma yadımdadır. Necə yadımdadır? Mənim kimisə arxadan çəkməyini hiss elədim və elə hiss etdim ki, əsir düşmüşəm yəqin. Yəni, əsir düşməyimi hiss etdim. Amma sonradan gördüm, yox. Öz hərbi qulluqçularımızdır, öz komandirimdir. Bir anlıq, necə deyərlər? Hani sevincək olduq, belə deyək. Yaralı yatmağımıza baxmayaraq, qələbə xəbərini hər gün gözləyirdik. Qələbə xəbərini yəni xəstəxanada yaralı yatdığım yerdə eşitdim. Yəni sevincimizin həddi-hüdudu yox idi. Yəni. Kədərləndirimiz qədər də döyüş yoldaşlarımızı, silahdaşlarımızı itirsək də sevinirdik ki, bizim 30 il düşmən işğalından olan torpağımız tapdaqdan azad olundu. Təbii ki, bu Cənab Ali Başkomandanımızın dəmir yumruq dediyi hərbi əməliyyatlar nəticəsində torpaqlarımız öz sahiblərinə döndü. Təbii ki, biz medal üçün döyüşməmişik, biz vətən üçün, torpaq üçün döyüşmüşük. Göstərdiyimiz şücaətə görə, göstərdiyimiz xidmətlərimizə görə medalla, ordenlən tərtif ediblər. Cəbrailin azad olmasına görə tərtif olunmuşam, Kəlbəcərin azad olmasına görə və Xocavəndin azad olmasına görə, şücaətə görə və hərbi xidmətlərə görə medallarına tərtif olunmuşam. Hal-hazırda da Sumqayıtda Cənab Prezidentimizin şəhid ailə və qazilərə verilmiş evdən ailə üzvləri və mənə ev verilib. Orada yaşayıram hal-hazırda.
Hal-hazırda mən Hərbi Qənimətlər Parkında işləyirəm. Düzdür, Hərbi Qənimətlər Parkında işləmək bir o qədər ora kədərli olsa da, bir tərəfdən qürurludur. Orada işləmək mənim üçün şərəf. Çox içəri gedəndə çox pis təəssüratlar olur məndə. Çünki bir anlıq o döyüş səhnələri, döyüş yoldaşlarım yadıma düşür. Təbii ki, o qənimətlər o bizim şəhidlərimizin qanı hesabına, canı hesabına gəlib ora çıxıb. Və bugünkü günlərində Bakı şəhərində bütün dünyaya nümayiş olunur. Yəni, Azərbaycan xalqı bir tarix yazıb. Düşmən ordusunun lideri deyirdi, vaxt gələcək düşmən texnikaları Bakının küçələrində görsünüz. Amma necə oldu? Qənimət kimi oldu. Yəni, yenilməz biz ordunun əsgərləriyik biz. Bu iki qələbə günündə mən yenə də öz iş yerimdə Hərbi Qənimətlər Parkında olacaq. Bilmək olmaz, bəlkə bu zəfər günündə bütün döyüş yoldaşlarımla bir yerdə də görüşdüm.